Ailə məişət mövzusunda çəkilən Bərabərlik adlı qısa metrajlı filmin təqdimat mərasimi keçirilib. Tədbirdə rəsmi qonaqlar, millət vəkilləri, vətəndaş cəmiyyətinin nümayəndələri və tələbələr iştirak ediblər. Ekran işinin hədəf qrupu həm gənc, həm də uzun müddətdir qurulan ailələrdir. Filmdə hazırki dövrün ən aktual mövzularından biri olan ailə məişət problemləri bir ailənin timsalında diqqətə çatdırılıb. Ailələrin dağılmasının qarşısına alınmasına olan bir mesaj kimi götürmək istəyirdik və qısa metrajlı film təxminən 8 dəqiqəlik bir film alınıb. Filmin iki mövzuya toxunmuşdur. Bir ailə həm bərabər hüquqlu ailə kimi və digərində isə kişi daha qadından üstün olur və ailədə bir-birini insanlar, belə deyək, bir-birini başa düşmək istəmirlər və heç bir kimsə bir-birindən o güzəki gelmək istəmir. Filmdə obrazda mən Murad obrazını çıxış eləyirdim. Ona görə çox həyəcanlıydım. Bəzi uşaqlar və böyük insanlar bilməlidirlər ki, ana çox əziyyət çəkir. İşdə işləyir, sonra evə gəlir, evdə işləyir. Anaların qayğısına qalaq, onları üzməyək.